Salam gözəl və əziz insanlar. İnşallah bugünkü tanrıçalar mövzusunda mövzumuz qeyb mövzusudur. Qeyb. Niyə qeyb mövzusu? Niyə tanrıçalar? Baxın, mən ona görə tanrıçalar qoyuram ki, qeybi bilmək Allaha xas bir xüsusiyyət olduğu üçün. Çünki niyə Allah tanrıdır? Qeybi bilir. Amma bunlar da öz tanrılarına eyni sifəti yükləyirlər. Allahın sifətini onlara yüklədiyi üçün, onlar, yəni tanrıçalara yüklədiyi üçün ona görə bu eyni mövzu içində daxil olur. Və bunlar nə edirlər? Bilirsiniz də özünüz heç bunlara adını çəkməyə, heç kitabda göstərməyə ehtiyac yoxdur. Bunun haqqında o qədər videolar var ki, ay Peyğəmbər qeybi bilirdi, ay imamlar qeybi bilirdi, ay onu da keçiblər. Tasavvuf etiqadında budur ki, vəlilər var, vəlilər, Allahın dostları. Onlar qeybi bilirlər. Keşfətçi kullar deyirlər, Allah keşfətçi kullar Allahla görüşürlər, gəlirlər, qeybi bilirlər, nə edirlər. İmamlar qeybi bilirlər, Allahla görüşürlər. 5-ci gündə sünnilərdə vəlilər qeybi bilirlər, keşfətçi kullar var, nə bilim, nə edirlər. Hekayələr, nağıllar danışırlar ki, onlar qeybi bilirlər, Allahla görüşürlər, nə edirlər. Və sən və ilaxır. Bunun haqqında o qədər danışmaq, o qədər hekayələr var ki, Peyğəmbər, imam haqqında qeybi nağıllar. O qədər qeybi hekayələr, nağıllar var ki, nə edirlər? Qardaş, bu hardan çıxdı? Qeyb Allaha aid məsələdir. Bizim deyir Peyğəmbərimiz, bizim imamlarımız, bizim vəlilərimiz, bizim övliyalar, nə bilim, filankəslər, bəsmənkəslər qeybi bilirlər. Bəs yaxşı qardaş, hardan bilirlər? Bilirsiniz, mən həmişə deyirəm, bu Fironun sehirbazları belə edirlər. Sizin qarşınıza bir iddia irəli sürəndə nə edirlər? Tez Qur'an ayəsini çarpıdıb göstərir. Həmişə deyirəm ki, onlar ayəni belə cımbızlama seçirlər. Cımbızla belə ayə götürürlər. Aha, qeyb, bilir. Demək ki, bizim tanrılarımız da qeybi bilir. Allah bunları ilk növbədə Ali-İmran surəsinin 78-ci ayəsində ifşa edir. Deyir, onlarda eləsi var ki, kitabı oxarkən dillərini əyib bükürlər və sizə elə təqdim edirlər ki, güya o kitabdandır. Halbuki o kitabdan deyildir, amma deyir, onlar nə deyirlər? Bu Allah qatındandır. Amma o deyir, Allah qatından deyir, onlar bilə-bilə Allaha qarşı yalan uydururlar. Allah nə deyir? Bilə-bilə. Bilirlər o Allah qatındandır, amma onu Allah qatından olmuş kimi isə göstərirlər, bilə-bilə Allaha qarşı yalan uydururlar. Ona görə Allah deyir ki, Allaha qarşı yalan uyduranlar iflah olmazlar, nicat tapmazlar, uğur qazanmazlar. Bu Ali-İmran surəsinin 78-ci ayəsində Allah başlayır demir ki, baxın bu vaiz edən, moizə edənlər götürüb bir ərəb hekayəsini götürüb elə oxur ki, ərəb dilində, qabağındakı da başa düşür ki, bu Quran ayəsi oxur. Ağa oxur, ağa gör nə gözəl ərəbcə deyir, nə gözəl ərəbcə danışır. Amma qabağındakı başa düşmür axı nə danışır, hekayə danışır. Qurandan da zərrə anlayış yoxdur, heç xəbəri yoxdur. Quranı açıb bir dəfə oxumayıb elə ağa nə deyirsə, o da elə bilir ki, ağa elə onun danışır, gəlir ki, Allah dedi ki, Allah harda dedi ki, hansı ayədə? Xəbəri yoxdur. Eşitmişəm, ağam belə deyib, Allah belə deyib. Onun ki, Allah deyir ki, dillərini əyib bükürlər. Elə sizə göstərir ki, bu elə bir ki, Allah tərəfindən, halbuki ki, Allah tərəfindən deyir, onlar bilə-bilə Allaha qarşı yalan uydururlar. Keçək mövzumuza. Bu dillərini əyib bükən bu şarlatanlar, bu Fironun sehirbazları nə edirlər? Bunları Fironun sehirbazları deyirəm. Bu din adamları var, bu din adamları, bu mollalar, öz nağıllar, hekayələr, öz tanrıçalar haqqında uydurmuş hekayələr insanlara Allah adından təqdim etmək üçün dillərini əyib bükən bu mollalar var, şeyxlər, rahiblər. Mən onlara Fironun sehirbazları deyirəm. Onlar Fironun sehirbazlarıdır, sehirbazlıq edirlər onlar çünki. Bunlar təhrif etdiyi bir ayə var. Cin surəsinin 26-cı, 27-ci ayəsi. Həmin ayədə, iki ayədə bilir ki, Allah o qeybi biləndir. Yəni Allah qeybi biləndir və öz qeybini heç kəsə açmaz. Heç kəsə açmaz. 27-ci ayədə bir istisna qoyur. İllə yalnız razı olduğu elçidən başqa. Bir istisna var orada. Allah öz qeybini heç kəsə açmaz, razı olduğu elçidən başqa. Yəni Allah öz qeybini yalnız razı olduğu elçisinə açar. Çox gözəl. Doğrudur. Ayə belədir. İndi bizim bu şarlatan mollalar da, onların əlaltılar da düşüblər ortalığa ki, bax, Peyğəmbər qeybi bilir və niyə də imamlara deməsin qeybi, imamlar da bizim vəlilər də, filankəsə, kəramət sahiblərinə bəsmankəsə deməsin. Cavab 1. Ayədə Peyğəmbər demir ki, ayədə Rəsul deyir, Rəsul. Mən bunu həmişə vurğulayıram ki, Rəsul deyir ayədə.
O çarpıtılmış ayələrə hamısına baxırsınız, hamısına Allah Rasul deyir. Heç birindən nə bilir? Ətiyullah və ətiyur Rasul. Elçiyə itaət edir. Deyir ki, nəbiyə itaət edir. Elçiyə itaət edin deyir də. Elçi, Allah və elçi hökm etdiyi zaman Peyğəmbər demiş ki, elçi deyir də. Nəbi demiş ki, elçidir, Rəsul deyir də. Burada da demiş ki, nəbiyə bildirər, nəbiyə açar. Rasul deyir, Rasul. Mən girməm, Rəsul nə deyir, nəbi nə deyir. Bu öz mollalarımız özləri araşdırsınlar ki, bax, Məhəmməd Peyğəmbər həm nəbidir, həm Rəsul edir. Əshab 40. Məhəmməd sizdən kişilərin heç bir atası deyildir. Lakin o Allahın elçisi və xatəmin nəbidir. İndi gör, Məhəmməd Peyğəmbər həm nəbidir, həm Rəsul edir. İndi nəbi nədir, Rəsul nədir? Buyurun mollalarımız, ərəb dili bilən mollalarımız. Buyurun, çıxın cəmaata nəbi ilə Rəsulun fərqini başa salın. Nəbi nədir? Siz özünüz də bilmirsiniz. Mən səhv edirəm, onu sizə deyirəm. Siz onu özünüz belə bilmirsiniz ki, nəbi ilə Rəsuldur. O belə gedib ərəb dili oxuyub gələnlər də 5 il, 10 il can qoyur ərəb dili oxuyub gəl. Quran tərcümə edir. Ətiyullah və ətiyur Rasul tərcümə edir ki, Allah və Peyğəmbərə itaət edin. Ay insan, orada ətiyullah və ətiyur nəbi deyir bəyəm. Yoxsa ətiyur Rasul deyir. Niyə Rasulun nəbi tərcümə edirsən ki? Çünki bunlar hələ nəbi ilə Rasulun fərqini bir-birindən ayıra bilmirlər. Ona görə Rasula olar, amma nəbi yox. Baxın, nəbiyə Allah deməz ki, Rasula deyir. İndi Rasula necə deyir? İndi özünüz görəcəksiniz. İndi özünüz, mən sizə bir-bir ayələri oxuyacağım. Görəcəksiniz ki, baxın, Rasul, Allah öz Rasuluna qeybi açar, doğrudur. Amma necə açar? Gəlin bunu da Quran üzündən baxaq da, nə olar ki, yəni bu ayəni cımbızlayıb götürürsünüzsə, Allah elçi qeybi açar, bütün o hədis, nağıl kitablara qeyb yazmışsa, bəs əsli bax görə qeybi necə açır ki? Biz ona niyə baxmırsınız ki ona? Bəs Allah dedi sözünü, niyə Allahın sözünü yarımçıq kəsirsiniz ki? Yəni axıra kimi baxaq, görəyim. Bu ayəni nazil edən kimdir? Ay insan, Allah Taala deyilmi? Gəlin, Allah Taala öz nazil etdi ayəsini, özü nazil etdi digər ayələrdə açıqlasın. Gəlin, Allah açıqlasın. Görək Allah nə deyir? Siz bütün hamısını dinlədiniz. Şeyxləri, mollalar, rahiblər, papazlar, xaxamlar hamısını dinlədiniz. Əcəb elədiniz, dinlədiniz. Gəlin bir də Allaha dinləyək. Görək, bəs Allah nə deyir? Hamını dinlədiniz, amma Allaha sıra gəlmədi. Gəlin sıra Allahın olsun. Əslində siz birinci Allahı dinləməliydiniz. Sonra şeyx, mollalar, rahibləri dinləməz. Amma biz, içində mən daxil olmanı öncədən səhv etmişdim ki, mən birinci şeyx, mollalar dinlədiyim üçün sıra Allaha çatmamışdı. Sıra Allaha çatmamaq üçün artıq Allahı unutmuşdum mən. Allahın sözünü əsl mənası unutmuşdum ki, çünki sıra Allaha çatmamışdı. Heç bilmirdim Allah orada nə demək istəyir. Amma indi artıq bir ayə deyəndə deyirəm, sus, görək birinci Allah nə deyir, sonra sən danışarsan. Birinci görək Allah deyir. Allah qoy söz özünü desin, sən də Allahın sözünün çərçivəsində Allahın bizə təqdim etdiyi bir çərçivə var, bir dairə var. Sən də o dairə daxilində sözü deyə bilərsən. Amma Allahın sözünün dairəsi daxilində. Ondan qırağa çıxa bilmərsən. Görək Allah nə deyir? Sonra sizi dinləyək də. Biz hamısını dinlədik. İndi gəlin Allahı dinləyək. O qeybi heç kəsə, o qeybi biləndir heç kəsə açmaz, razı olduğu elçidən başqa. Yəni razı olduğu elçiyə qeybi açır. Necə açır? Gəl bunu Allahın özündən dinləyək. Deməli, ilk bilməliyik. İlk bunu bilməliyik ki, Allahdan başqası qeybi bilmir. İlk bunu bilməliyik ki, bu çünki mərhələ, bu mərhələləri biz bilməsək var ha, biz ayəni başa düşməyəcək. Mərhələləri bilək ki, Allah bizə nə demək istəyir orada. Allahdan başqa qeybəzi heç kəsi bilməz. Mən bir dənə ayə oxuyacağım, sonra sizə qalan ayələr nömrəni deyəcəm, özünüz açıb oxuya bilərsiniz. Baxın, Allah deyir ki, məgər anlamırlar ki, Allah onların sirlərində, xəlvətə danışdıqlarından da agahdır və Allah qeybi biləndir. Məgər anlamır ki, Allah onların sirlərində, xəlvətə danışdıqlarından da agahdır və qeybi biləndir. Allahın qeybi olda bilən olduğunu siz bilmirsiniz. Tövbə surəsinin 78-ci ayəsi. Tövbə 78 bu ayə. İkincisi, Allah ki, qeybi və aşkarı bilən odur. Yəni Allahdır. Qeybi və aşkarı bilən Allahdır. Bax, görürsünüz, qeyb, burada Allah mənasını qeyb, aşkarın ziddir. Yəni gizli olan bir şeydir. Bizim 5 duyu orqanımızın anlamadığı bir şey qeybdirlər. Qeybi və aşkarı bilən odur. Bu ayələr Ənam 73, Təğabün 18, Nəhl 77, Rad 9, Müminun 92, Səcdə 6, Səbə 48,
Fatir 38, Zümer 46, Hucurat 18, Həşr surəsinin 22-ci ayəsi. Bu ayələrdə Allah deyir, qeybi və aşkarı bilən odur. Biz nə bildik burada? Demək ki, qeybi bilən mütləq şəkildə Allahdır. İkinci, Allah qeybi, baxın, Allah, yalnız Allah bilir, Allahdan başqası da bilməz. Qeybi yalnız Allah bilir. Baxın, Allah nə deyir? Qeybi bilirəm deyir. Qeybi aşkarı bilən mənəm deyir. Baxın, 2 ayə. Allah deyir, qeybi bilirəm. İkincisi, qeybi və aşkarı bilirəm. Üçüncüsü nə deyir? Deyir, qeybi yalnız mən bilirəm. Baxın, mərhələ gedir. Qeybi bilirəm, qeybi və aşkarı bilirəm. Üçüncüsü deyir, qeybi yalnız mən bilirəm. Bu ayələr, bu deyir ki, göylərin və yerin qeybi ancaq ona məxsusdur. Ancaq ona məxsusdur. Bu növbəti mərhələdir. Kəhf surəsinin 26-cı ayəsi, Ənam surəsinin 59-cu ayəsi, Yunus surəsinin 20-ci ayəsi. Bu 3-cü mərhələ. 4-cü mərhələ. İnsanlar qeybi bilməz. Baxın, Ali-İmran surəsinin 179-cu ayəsi. Allah sizə qeybi bildirən deyildir. Allah bizə qeybi bildirən deyildir. Bildirməyəcək Allah bizə qeybi. Ona görə o sizin vəliləriniz, övliyalarınız, onlar haqqında o nağıllar hekayədir, hekayə. Allah deyir ki, Ali-İmran 179-da Allah sizə qeybi bilən deyildir, bildirən deyildir. Bu 4-cü mərhələ. Sonra gəl növbəti mərhələ. Göylərdə və yerdə qeybi bilən yalnız Allahdır. Allahdan başqa heç kəs bilməz. Heç kəs qeybi bilməz. Nə peyğəmbər, nə mollalar, nə rahiblər, nə papazlar, nə xaxamlar, nə övliyalar. Heç kəs qeybi bilməz. Qəti və nöqtə ayə Nəhl, Nəml, qarışqa. Nəml surəsinin 65-ci ayəsi. Allah deyir ki, qul la ya'lamu mən fi səməvəti vəl ardil qaybə illallah. De, göylərdə və yerdə qeybi Allahdan başqa heç kəs bilməz. Özdə Allah burada vurğu ilə deyir, la ya'lamu illallah. Baxın, la ya'lamu illallah. Bunu ərəb dili bilənlər bilirlər ki, la ilə bir cümlə lə ilə başlayırsa və onun cümlənin içində illə ədata keçirsə, bu nə deməkdir? Bu, yəni vurğu üstünə vurğu deməkdir ki, yalnız və yalnız demək. Yəni burada Allahdan başqa göylərdə və yerdə onların qeybini heç kim bilməz. Bu, yəni bu belə tərcümə olunur. Göylərdə və yerdə qeybi bilən kəs yalnız və yalnız Allahdır. Bunun tərcüməsi budur. Göylərdə və yerdə qeybi bilən kəs yalnız və yalnız Allahdır. Ona görə cümlə lə ilə başlayıb ortasına illə istisna ədata keçdiyi üçün bu cümlə vurğu üstünə vurğudur ki, yalnız və yalnız Allah, bundan başqası yoxdur. Nəml surəsinin 65-ci ayəsi. Qeybi bilən görürsünüz, yalnız Allahdır. Bax, elçilər də qeybi bilməz. Elçilərin heç biri qeybi bilməz. Maidə surəsinin 116-cı ayəsi. Allah deyir ki, Allah elçilərini toplayacağı gün deyəcəkdir. Görək nə deyəcək Allah onlara. Sizə nə cavab verildi? Elçilər deyəcək. Elçilər isə bizim elmimiz yoxdur. Şübhəsiz ki, qeybləri bilən sənsən deyəcəklər. Qeybləri bilən sənsən deyəcəklər. Nədir elçilər? Bizim elmimiz yoxdur. Biz gizli və aşkarı bilmirik ki. Elmimiz yoxdur. Gizli və aşkarı bilmirik ki, biz qeybi bilək. Şübhəsiz ki, qeybləri bilən sənsən. Elçilər nədir? Biz qeybi bilmirik deyirlər. İndi Peyğəmbər adına şeylə qeyb uyduranlar var. Peyğəmbər bizi görür, Peyğəmbər bizi eşidir, Peyğəmbər bizim duamıza cavab verir. Bizim elmimiz yoxdur. Şübhəsiz qeybləri bilən sənsən. Ölüb getmişəm, mən nə bilim nə baş verir burada. Amma Peyğəmbər bizi eşidir, görür deyirsiniz. Bu ayə nə ayəsidir burada beləncinə? Maidə 109, elçilər toplayacağı gün. Maidə 116, İsa Peyğəmbər deyir ki, Allah deyir ki, şübhəsiz ki, qeybləri bilən sənsən. Bu İsa Peyğəmbər nə dedim, axırda sizə deyəcəm. Şübhəsiz ki, qeybləri bilən sənsən. İsa Peyğəmbər belə deyir ki, qeybləri bilən sənsən. Çünki xristianlar İsa'nı tanrılaşdılar, onun qeybi bildiyini deyirlər. İnşallah mən size onu oxuyacağım. Burada Allah deyir ki, şübhəsiz ki, qeybləri bilən sənsən. İsa Peyğəmbər Allah'a deyir.
Allah da onsuz bir çatdır ki, yəni bunu elçilər deyir, siz hara elçilərin altına bu nağıllar, hekayələrə uydurursunuz. Elçi burada deyir ki, mən qeybi bilmirəm. Bilən sənsən deyir. Gəlik növbəti mərhələ. Baxın, Allah Rəsulu, Muhammed Peyğəmbər və digər elçilər heç biri qeybi bilmirdi. Heç biri qeybi zərrəcə belə olsun bilmirdi. Baxın, bilmirdi. Mən sizə ayələri oxuyum. Mən sizə deyim, Peyğəmbər olsa da qeybi bilmir. İmamzad, bunlar rahiblər, papazlar olsa qeybi bilmir. Bilən elçidir. Necə bilir, bunu sizə axır deyəcəm. Amma burada elçidir ki, mən olsa qeybi bilmirəm. Qeybi bilmirəm. İndi ayələrə baxın. Ənam surəsinin 50-ci ayəsi. Ənam surəsinin 50-ci. Gərək kör olasan ki, bu ayəni görməyəsən. Niyə kör olasan deyirəm, bu ayənin içində düz biləcəksiniz. De, Allah, baxın, de, əmrdir ya. Allah elçisinə əmr ki, de. Görək nə deyəsən bizə. Mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən yalnız mənə vəhiy olunana tabi oluram. De, körlə görən eyni ola bilərmi? Məgər düşünmürsünüz? Gərək insan kör olsun ki, bu ayəni görməsin. Mən qeybi bilmirəm. Mən sizə demirəm xəzinələri mənim yanımdadır. Mən demirəm mən mələyəm. Mən yalnız mənə vəhiy olunana tabiyəm. Bu vəhiy olunana tabiyəm nədir? İndi bunu sizə qabaqca, qarşıda yenə sizə deyəcəm nədir o. Mən qeybi bilmirəm. Bu bir ayə. İkinci ayə Hud surəsinin 31-ci ayəsi. Allah Resulü deyir, mən demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Eyni ilə, mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən sizin xorbaxtığınız kəslər demirəm ki, Allah onlara əsla xeyir verməyəcəkdir. Onların canında nələr olduğunu Allah daha yaxşı bilir. Əks təqdirdə sözsüz ki, mən zalimlardan olardım. Hud 31. Növbəti ayə Əraf 188. Çox dəhşət bir ayədir. Çox çarpıcı bir ayədir. De, yenə əmr, de. Mən Allahın istədiyinə başqa özümə nə bir fayda, nə bir zərər yetirməyə qadir deyiləm. Əgər qeybi bilsəydim, əlbəttə özüm üçün xeyir artırardım və mənə pislik toxunmazdı. Mən sadəcə imanla toplum üçün xəbərdar edən və müştəriyəm. Mən qeybi bilsəydim, deyir, əlbəttə özüm üçün xeyir artırardım və mənə pislik toxunmazdı. Peyğəmbər döyüşlərdə yaralar alırdı. Özünüz bilirsiniz. Peyğəmbər qeybi bilsəydir, deyir ki, mən qeybi bilsəydim, özümə çoxlu xeyir toxunaram. Orada onun dişini qırmazdılar, nə bilim, onu belə vurmazdılar, ora qaçmazdı, bura qaçmazdı, Məkkədən Mədinəyə qaçmazdı, çətinlər, sıxıntılar çəkməzdi, onlara hücumları öncədən bilərdi. Bilməyib, bilə bilməzdi. Deyir ki, mən qeybi bilsəydim, əlbəttə özüm üçün xeyir artırardım. Hardan bilim ki, mən qeybi, mənə orada dişimi qıracaqlar, mənim üstümə hücum edəcəklər. Hardan bilsin ki, deyir, mən bilmirəm, ay insan, bilmirəm, bilsəm özümə xeyir artırardım. Əraf 188. Gördünüz, Allahdan başqa qeybi heç kəs bilməz, nə Peyğəmbər, nə imam, nə elçi, nə heç kim bilməz. Yalnız Allah bilir. Və şimdi sual, onda Cin surəsinin 72-ci surədir. 27-28-ci ayəsi deyilən o qeybi biləndir və qeybi heç kəsi açmaz. Razı olduğu elçidən başqa. 26-27-ci ayədir. Bu ayə nə ayəsidir? Bu ayə nə ayəsidir? Baxın, mən sizə deyirəm, qeybi bilən elçidir, Peyğəmbər yox. Elçi necə qeybi bilirdi, bilirsiniz siz? Onun bildiği qeyb var ha. Allah öz qeybini yalnız razı olduğu elçiyə açar ha. O bilirsiniz nə qeybdir o? Oxuyum sizə. Baxın. Ali-İmran surəsinin 44-cü ayəsi. Nə görür Ali-İmran surəsinin 44-cü ayəsində? Deməli Allah Taala orada Məryəmin belə bir pasaj var orada. Məryəmin hekayəsini danışır, qissəsini danışır. Məryəmin qissəsini danışır Allah Taala. Qissə bitən kimi Allah görür nədir? Baxın, o qissə bitən kimi, o ayələr bitən kimi nədir görür? Bunlar qeyb xəbərlərindəndir ki, onu sənə vəhiy edirik. Qeyb, əl-qeyb. Baxın ayəyə siz ərəbcəsinə. Bunlar qeyb xəbərlərindəndir ki, onu sənə vəhiy edirik. Hansının Məryəmi himayə edəcəyi barədə qələmlərini püşk atdıkları zaman sən onların yanında deyildin. Bir-biri ilə mübahisə etdiklərində sən onların yanında deyildin. Bu bir ayə.
İkinci ayə Yusuf surəsi 102-ci ayəsi. Yusufun hekayəsini Allah danışandan sonra bitirəndə bax 101-ci ayədə bilirsiniz də o artıq taxt üstə çıxmağı, orada Yusuf deyir ki, Allah sən mənə veribsə canımı əmələ salihlə bir yerdə al. O hissə bitər ki 102-ci ayədə Allah deyir ki, Yusufun hekayəsinin üçün. Yusufun hekayəsi üçündür ki, bunlar sənə vəhiy yolu ilə bildirmiş qeyb xəbərlərindəndir. Onlar hiylə quraraq işlərlərini qərar verdikləri zaman onların yanında deyildi. Bu ikinci ayə. Üçüncü ayə isə Hud 49. Hud 49-da nə deyir? Bunlar sənə vəhiy yolu ilə bildirdiyimiz o Nuh Peyğəmbərin hadisəsidir. Bunlar sənə vəhiy yolu bildirdiyimiz qeyb xəbərlərindir. Bundan əvvəl onları nə sən, nə sənin xalqın bilirdi. Baxın, bunlar sənə vəhiy ilə yolda bildiğimiz qeyb xəbərlərindəndir. Bunlar əvvəl onlar nə sən, nə də sənin xalqın bilirdi. Səbir şübhəsiz ki, gözəl aqibət muttəqilərindir. Aqibət muttəqin. Gözəl aqibət muttəqilərindir. Demək ki, niyə Allah elçi deyir orada? Çünki elçiyə vəhiy edir axı. Vəhiy edir elçi. Elçi olsa qeybi bilmir. Amma Allah ona vəhiy etdiyi üçün Allah qeybi ona açar deyir. Yəni Allah burada qeyb bax bu əhvalatları, bu hadisələr öz ayələrinə deyir. Allah qeybi ona açar, heç kimə deməz, kimə deyər? Elçisinə deyər öz ayələrini. Elçinin bildiyi qeyb nədir? Baxın, deyir, bunlar sənə vəhiy yolu ilə bildirmiş qeybi xəbərlər. Bundan əvvəl deyir, sən bilmirdin ki bunları. Hətta Hud surəsinin 49-cu ayəsində Allah təala nə deyir? Bunlar sənə vəhiy yolu ilə bildirmiş qeybi xəbərlər. Bundan əvvəl onlar nə sən, nə sənin xalqın bilirdi. Demək ki, Rasulullah qeybi bilmir. Bilmirdi də bilməyəcək də. Amma Allah onu açır. Elçisini açır elçi. Necə açır? Bax bu əhvalatları Allah qeyb deyir. O Cin 26-27-də qeyb var ha. Bax bu qeyblərdir. Allah öz kitabına, çünki bizə kitab gələ bilmir axı. Biz elçi nəbi deyilik. Sən elçi nəbi deyilsən. Allah kimsə elçi seçməlidir ki, qeybi xəbərləri ona bildirsin. Qeybi xəbərləri ki, bizim 5 duyğu orqanımızın bilmədiyi bir şeydir. Biz keçmişdə Məryəm başına gələn hadisəni bilmirik axı. Hardan bilək ki, Məryəm başına gəlib? İsa'nın başına gəlib biz bilmirik axı. Hudun başına, o nəbi Rəsulların başına gəlib bilmirik axı. Allah bizdən kimsə seçməlidir ki, o qeybi xəbərləri bizə bildirsin ki, biz bilək ki, orada Məryəmin başına hansı hadisə gəlib. Biz bilmirik, o bizim üçün qeybdir. Ona görə Allah kimsə elçi seçir, qeybi ona bildirir. Və o da bizə bildirir. Yəni ona qədər Allah deyir ki, Allah seçdiyi elçisinə qeybi bildirir. Yəni vəhiy ona bildirir. Ona görə Allah Teala Hud 49-da nə deyir? Bu hadisələr, bu Qur'anı. Bundan öncə qeybi xəbər nədir? Bunlar sənə vəhiy yolu ilə bildirmiş qeybi xəbərlər. Yəni bundan öncə bu Məryəmin, digər elçi, rəsul hadisələri nə sən bilirdin, nə sənin xalqın bilirdi. Artıq indi sən də bilirsən, sənin xalqın da bilir. Yəni Rəsulullahın bildiyi qeyb elə bizim bildiyimiz qeyb qədərdir. Ondan irəli getmir. Biz nə qədər bilirik ki, Qur'anın bizə bildirdiyi qədər bilirik. Qur'an bizə nə qədər qeyb bildirir, biz də o qədər bilirik. Allah Rəsuluna Qur'an nə qədər qeyb bildirdisə, Allah Rəsuluna o qədər bilirdi və biz o bildiyi, onun ardınca da biz bilirik. Ona görə Allah Hud 49 deyir ki, bundan əvvəl qeybi xəbər nə sən, nə sənin xalqın bilirdi. Artıq sən də bilirsən, sənin xalqın da bilir. Yəni o Cin 26-27-də bildirilən qeyb Qur'anın özüdür. O nəzərə tutulub, o qəsd edilib ki, elçi bilinsinə gələcəkdə baş verən hadisələr heç birini verdiyində iynə ucu qədər belə bilmirdi. İynənin ucu var ha, iynənin ucu. O qədər belə bilmirdi ki, gələcəkdə hansı hadisələr baş verəcək. O mümkün olan bir şeydir. Onu bilən yalnız Allahdır. Allah da gələcək heç kimə demir. Keçmişdə baş verənlər də ola bilər. Qeyb sayıldığı üçün onun razı olduğu elçiyə, seçdiyi bir elçiyə bildirir. Elçi də bizə bildirir. Ona görə ki, nə sən, nə sənin xalqın bilir. Artıq bu qeybi hadisələri bilirsiniz. Bu ayələri açın oxuyun. Ona görə baxın, Allah Rəsulunun bildiyi qeybi siz nədir? Ancaq Qur'an idi. Qur'an başqa bir şey deyildi bu Qur'an. Baxın, Ən-Nəmldə nə dedi? Ən-Nəmldə. Mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən yalnız mənə vəhiy olana tabiyəm. Mən qeybi bilmirəm. Mən vəhiyə tabiyəm. Yəni, mənim bildiyim qeyb əncək bu vəhyin çərçivəsindədir. Allah mənə nə bildirsə, odur hələ. Bu Qur'an. Mən yalnız mənə vəhiy olana tabiyəm. Və gör, körla. Yəni, siz körsüz görmürsünüz bunu. Mən keçmişdən gələcək xəbərə verə bilmirəm. Mənə nə vəhiy gəlir, onu sizə bildirəm. Bildirdiyim qeyb budur. Başqa bir qeyb bilmirəm.
Allah Teala bunu boş yere bildirmir ki. Demek ki o vaxtı da o müşriklərin də iddia edirdilər ki, bizim şeyxlərimiz, mollalarımız o Məkkə müşriklərin qeybi bilir. Qeybi bilir iddia etdiklərindən onlar Məhəmməd Peyğəmbər gəlirdi ki, bəs yaxşı bizim şeyximiz, mollalarımız qeybi bilir. Sən niyə bilmirsən ki, mən qeybi bilə bilmərəm axı. Onlar boş-boş danışırlar da, hekayələr danışırlar sizə. Nə qeybi olar, heç bir qeybi bilə bilməz. Ənam surəsinin 50-ci ayəsində. Yəni, nə aldıq nəticə burada? Biz o nəticəni aldıq ki, Allah Rəsulunun Cin surəsi 26-cı, 27-ci bildiyi qeyb yalnız və yalnız Qur'an çərçivəsindədir. Qur'anın da Allah bildiyi qeyb nə idisə o idi. Allahın orada dediyi elçisinə qeybi açır, Qur'anı qəsd edir Allah orada ki, Qur'an çünki qeybdir, qeyb xəbərlərdir. Allah öz ayələrinə qeyb deyir. Oxuduğum ayələrə özünüz baxa bilərsiniz. Amma Peyğəmbər haqqında biz sizdə o qədər qeybi hekayə var. Mən bir hissəsini oxumaq istəyirdim bu sözünü, amma oxumayacağam. Çox hekayələr, nağıllar var Peyğəmbərin qeybi bilməsi haqqında. Uydurdular. Qeybi bilməsi haqqında uydurdular. Allah o qeybi uyduranlar haqqında nə deyir? Deyir ki, baxın, mən sizə dedim axı, o Ənam surəsinin 50-ci ayəsində və digər ayələrdə, Hud surəsinin ayəsində deyir ki, mən qeybi bilmirəm. Niyə onu deyir qeybi bilmirəm? Çünki o Peyğəmbərdən qeybi istəyirdilər. Deyir ki, mən qeybi bilmirəm. Onlar deyir ki, bizim şeyximiz, mollalar qeybi bilir axı. O ki, Allah Teala cavablar verir burada. Onların şeyxlərinə və bizimki şeyxlərə cavab verir. Məryəm surəsinin 78-ci ayəsində. Olmaya o qeybdən xəbərdardır, yoxsa Rəhmandan vədə almışdır. Olmaya o qeybdən xəbərdardır bəlkə. Allah Rəsulun Qur'an çərçivəsi qeybi bildiyi alır. Bəlkə o qeybdən xəbərdir, bir xəbərimiz yoxdur bizim. Tur 41. Yoxsa onlar qeybi bilir və onu yazırlar. Bax, ona görə Ənam 50 dedi, mən qeybi bilmirəm. Çünki Peyğəmbərdən qeyb istəyirdilər. İndikilər kimi. O deyir ki, Allah deyir ki, sizin o şeyxləriniz bəyəm qeybi bilir. Nəcm 75. Məgər o qeybi bilirmi ki, onu görsün? Bax, indiki bizim mollalarımız, şeylərimiz var, təriqətçilər. Bizim təriqətçilərimiz var, gəl, mən sənin Sirat körpüsündən keçəm, yalnız bizim təriqət, nə bilim, cənnətə gedəcək, filan şeylər olacaq. Allah ancaq bizim təriqət sahiblərinin cənnəti qəbul, digər təriqət sahibləri qovacaq, sən Əhl-i Beyt imamını qəbul etmirsən, filan, bunun hekayələr danışırlar, ha. Allah, Nəcm 35 nə deyir? Məgər o qeybi bilirmi ki, bunu görsün? Hardan bilirsən orada nə baş verəcək? Hardan bilirsən? Hardan bilirsən? Qeyb Allaha xas olan xüsusiyyətdir. Sən özü Tanrı sayırsan da, ona görə mən tanrıçalar deyirəm. Özü Tanrı sayırsan ki, Allah sənə belə bir xitab edir. Səba 53. Halbuki bundan əvvəl onu inkar edir və əlçatmaz bir yerdə qeyb haqqında fikir yürütürdülər. Qələm 47. Yoxsa qeyb onların yanındadır və onlar da baxıb istədiklərini yazırlar. Çox maraqlı bir ayədir ya. Qələm 47. Yoxsa qeyb onların yanındadır və onlar istədiklərini yazırlar. Bəli, qeyb bizim şeyxlərin, mollaların, rahiblərin, papazların, xaxamların yanındadır. İstədiklərini yazırlar. İstədikləri şeyi yazırlar. Falan şey baş verəcək cənnətdə, cənnətində falan şey baş verəcək, 30 il burada qalacaq, 40 il burada qalacaq, nə bilim, bir qadının bir saçı tel görürsə, 30 il buna görə yanacaq. Hardan qeybi xəbərin var sənin? Bu hekayələr, bu nağıllarla. İnsanlar beləcəsini anlatırlar da, o hekayələri uydururlar ki, qadın sənin bir saçını, bir teli görənsə, yəni neçə il yanacaqsan. Qeybi xəbərdir bu. Bu qeybi xəbər, bu nağıldır, ha. Bir növbə nağıl, belə bir şey yoxdur ümumiyyətcə. Amma bu ikinci növbələr qeybi bir əhvalatdır. Demək ki, bunların qeybi, bunların yanında bunu yazırlar da. Ona ki, Allah deyir ki, yoxsa qeybi bunların yanında və ona baxıb istədiklərini yazırlar. Yazırlar. Deyir, Allah İmam Hüseyni yaratdı, cəhənnəmin odunu söndürdü. Qeybi bir xəbərdir bu. Sən hardan bilirsən, sən görmüşsən bəyəm onu? Bəlkə qeybilərin yanında onun istədiklərini yazırlar. Bəli, bizim şeyxlər, mollalar istədiklərini yazırlar. Xülasın, bu qeyb haqqında çox misal çəkə bilərəm. Saysınız, özünüz bilirsiniz. Ona görə sizin bildiyiniz mövzuda çox şey danışmıram. Haqqında məlumatınız olmadığı bir şey haqqında danışıram ki, xəbəriniz olsun, agah olsun, mövzu nədir? Burada bildiyiniz üçün mən sizə danışmıram ki, yəni bu çarpılmış bir ayə vardı, Cin surəsinin 26-cı, 27-ci ayəsini mən sizə göstərdim ki, yəni o ayədə söhbət nədən gedir? Yəni artıq bildiniz ki, Rəsulullahın bildiyi qeyb yalnız Quran idi. Bilmirdi, Allah onu seçdi, ona qeybi bildirdi və Allah dediyi kimi nə sənə xalqın bilirdi, artıq sən də bilirsən, sənin xalqına bilir. Niyə? Quranı. Bu belə.
Bəs deyə bilərsiniz ki, bu hardan gəldi bizim başımıza? Bax, mən sizə bayaq ayə oxudum axı, Maide surəsində ayə oxudum axı. Deməli, ayəni bir də təkrar bir də oxuyum. İndi siz biləcəksiniz ki, mən niyə orada o ayələri oxudum. Deməli, Maide surəsi 116-cı ayəsi. İsa Peyğəmbər deyir ki, şübhəsiz ki, qeybləri bilən sənsən. Şübhəsiz ki, qeybləri bilən sənsən. Maide surəsi 116-cı ayəsi. Niyə Allah Taala bunu deyir, bilirsiniz? Çünki xristianlar onun haqqında elə bir hekayə uydurduqları üçün. Deməli, Yuhannanın yazdığı İncildə, Yuhannanın yazdığı İncildə, deməli, 18-ci fəsil 4-cü cümləsi. İsa'nın həbs olunması fəsli. Baxın bu cümlə, 4-cü cümlə. Həqiqət ki, oxuya bilirsiniz. Saxib özünüz oxuya bilərsiniz. Burada nə deyir? Deyir ki, İsa başına gələcək hər şeyi bildiyi üçün qabağa çıxdı və kimi axtarırsınız deyə onlardan soruşdu. Kimi axtarırsınız deyə onlardan soruşdu. Başına gələn hər şey bildiyi üçün. Xristian inancı budur ki, İsa onsuz bilirdi ki, onu tutacaqlar, onu çarmıxa çəkəcəklər, onu asacaqlar, İsa'nın üzünə tüpürəcəklər, İsa'nı söyəcəklər, İsa'nı təhqir edəcəklər, sonra çarmıxa çəkəcəklər, 3 gün sonra diriləcək, göyə qalxacaq, nə bilim, nə olacaq, falan olacaq, bəsməkan olacaq. Hekayə bu. Əslində bu ara, bunların heç biri baş verməyib. Heç bir, nə İsa çarmıxa çəkilməyib, nə İsa'ya üzünə tüpürməyiblər, nə ona artıq əski hərəkət, heç bir şey etməyib. Sadəcə bir hekayədir. Hekayət ki, insanı tanrılaşdırmaq üçün. Nəysə, sözümün nə deyil? Sözümün canımdadır ki, burada bunu bir İsa Peyğəmbər ki, qeybləri bilən sənsən. Çünki İsa haqqında bu hekayəni uydurduqları üçün. Amma Ərəf surəsinin 188-ci ayəsində nə deyirdi Peyğəmbər orada? Deyirdi ki, bir dəqiqə mən sizə ayəmi təkrar oxuyayım. Ərəf 188 deyir, Allahın istədiyindən başqa özümə nə bir fayda, nə də bir zərər yetirməyə qadir deyiləm. Əgər qeybi bilsəydim, əlbəttə özüm üçün xeyir artırardı və mənə pislik toxunmazdı. Burada İsa Peyğəmbər qeybi bilsəydi, özünə xeyir artırardı və ona pislik toxunmazdı. Amma demək ki, İsa Peyğəmbər qeybi bilmirdi. Amma bu hekayəni uydurdular, diqqət edin. İsa Peyğəmbər özünə bir xeyri artıra bilmədi. Amma burada nə deyir? Mən qeybi bilsəydim, özümə xeyri artırdım. İsa Peyğəmbər göy qeybi bilirdi, amma özünə bir xeyir artıra bilmədi. Demək ki, bu nədir? Bu sadəcə bir nağıldır. Bir nağıldır. Qeybi bilən Allah deyir ki, o özünə xeyir artırmalıdır, amma artıra bilmədi. Çünki qeybi bilmirdi. Bu İsa, bilirsiniz, yəni bu qeyb hekayəsi oradan gəldiyi üçün Allah burada elə İsa Peyğəmbərin dilindən cavab verir ki, İsa qeybi bilmir. İsa Peyğəmbər deyir ki, qeybi bilən mənəm. İndi bizim bu, mən həmişə deyirəm sizə, bu xristianlığın kopyalanması. Kopyalanması. Niyə bizimkilər bu bəlaya düşdülər? Deməli, Usul Kafinin Höccət kitabının 14-cü babının 1-ci, 2-ci, 3-cü hədisi. Usul Kafinin bu şeylə ikinci cilddir. Höccət kitabının 14-cü fəsildir. İmamlar yerin təməlləridir fəsli. Sizə maraqlı bir şey çatdır ki, burada qıraqda bu yazılara görürsünüz. Bunu bir yoldaşa verirəm oxumağa. Bu belə şeyin həvəskarıdır. Kitabı oxuyub belə maraqlı çəkən, nə maraqlı çəkirsə, qırağında yazır artıq. Burada bir hekayə var, dəhşət bir hekayə. Burada görün nə yazır burada? Yox artıq. Yəni bu hekayəyə, buna da belə inanırsınız siz. Bəli, əlbəttə inanırlar ki. Bu 14-cü fəslin 1-ci, 2-ci, 3-cü hədisi. 3 hədis də eyni məzmundadır. İstəyirəm sizə biraz bu hədisdən oxuyum. Oxuyum ki, burada əsas yeri var, amma istəyirəm biraz bu hədisdən oxuyum ki, maraqlı sizi diqqət çəkəcək şeylər var ki, görün necə xristianlaşırlar. Deməli, Mufaddal İbn Ömər, Əbu Abdullah, Cəfər Sadiq əleyhissalamın rəvayət edir. Uzun hədis, sadəcə bir yanımızı oxuyacağım, sizə əsas mövzuya gələcəm. Rəvayət edir ki, Əli, rəvayət etmiş ki, belə demişdi, Əli nəyə gətirərsə onu götürərəm, nəyə rədd edərsə ondan çəkinərəm. Bu bizdə Həşr surəsinin 7-ci ayəsi var, elçisinin əvəzini götürür, nəyə qadağansa ondan çəkinir. O ayəni çarpıdıblar axı, ayəni çarpıdıblar ki, hədislər yazılır. Halbuki o ayədə qənimətdən danışır. İndi o ayəni çarpıdıb Əli üçün şey edirlər ki, Əli nə versə onu götürəcəm, nəyə qadağansa ondan çəkinəcəm. O ayəni yenə bura belə yazırlar. Sonra ki, Muhammed verilən üstünlük və fəzilətin bənzəri ona da verilmişdir. Muhammed isə Azza və Cəllə Allahın yaratdığı varlıqlarını üstün qərar vermişdir. Xristianlar da elənsində İsa üstündür. Qoyduğu hökmlərdə Əlini tənqid edən kəs Allahı tənqid etmişdir. Son gəlik mövzumuza aid olan hissəyə gəlirik. Yavaş-yavaş düşürük. Görün nədir bu hissədə? Bax, özünüz oxuya bilərsiniz. Deyir ki, Əmr-əl-Möminin Əli bin Əbi Talib
Belə demişdir. Görə İmam Əli nə deyirmiş güya. Böhtana baxın. Mən Allah tərəfindən cənnət və cəhənnəmin bölüşdürəniyəm. Cənnət və cəhənnəmin bölüşdürəniyəm. Bunu bilmirəm, şiələrin öz yozumları var buna bağlı ki, Peyğəmbərdir ki, Əlini sevən cənnəti, sevməyən cəhənnəmlikdir. Əlini yalnız mömin sevər, yalnız münafiq düşmənlər, hə, Əli ona cənnət cəhənnəm bölənmiş. Allahın ortağıdır, ha. Mən Allahın tərəfindən cənnət və cəhənnəmin bölüşdürəniyəm. Mən fəriqul əkrəməm. Fəriqul fərq, ayran. Ən böyük ayranım. Mən əsa və damğa sahibiyəm. Əsa və damğa. O Allah Quranda ayə var. Biz onların burnlarına damğa vuracağıq. Biz onların burnlarına damğa vuracağıq. Odur ki, damğa sahibi mənəm. Əsa sahibi mənəm. Musa'nın əsası. Mən mələklər və Ruhul Qudus və Rasulullah. Baxın, Rasulullah Məhəmmədin üstünlüyü fəzilətini etiraf etdiklər ki, mənim üstünlük fəzilətimi etiraf etmişlər. Baxın, Ruhul Qudus və Rasullar. Baxın, Rasullar. Məhəmməd Peyğəmbər düzü yaşama tutaq ki, deyək ki, İbrahim Peyğəmbər. Götürək, fərsən, götürək İbrahim Peyğəmbər, o da bir Rasul edir. Deyir, Məhəmmədin üstünlüyünün fəzilətini etiraf etdikləri ki, mənim də üstünlük fəzilətimi etiraf etmişlər. İbrahim Peyğəmbər deyilmiş ki, mən Əlinin üstünlüyünün fəzilətini etiraf edirəm. Nuh Peyğəmbər deyilmiş ki, onu, nə bilim, Musa Peyğəmbər deyilmiş, İsa Peyğəmbər, bütün Məhəmməd Peyğəmbərdən özü yaşayan Rasulullah və Nəbilər demiş ki, mən Məhəmmədin üstünlüyünü qəbul edirəm, o fəzilətlidir, Əlinin də üstünlüyün fəzilətini qəbul edirəm. Görün, hara gör iftira atırlar. Mən də onun gördüyü vəzifəyə oxşar bir vəzifədəyəm. Ona görə deyirlər də, Əli Məhəmməd Peyğəmbərdən başqa bütün Peyğəmbərlərdən üstündür. Əli Məhəmməd Peyğəmbərdən başqa bütün Peyğəmbərlərdən üstündür. Mənə də onun gördüyü vəzifəyə yoxun vəzifədəyəm. Mən Allahın müəyyən etdiyi bir vəzifə, bu Allahın müəyyən etdiyi vəzifədir. Allahın qozu, Allah seçib bunları. Allah seçib bunları. Amma Allah seçməyib, amma kitabını bizə bildirməyib. Maraqlıdır. Bunlar başqa bir kitab gəlib də. Bunu Allah deyir. Yoxsa bir sizin kitabınız, o Qələm surəsində maraqlı ayə var. Yoxsa sizin bir kitabınız var ki, oradan oxuyursunuz. Bəli, sizin o bir kitabınız var, orada oxuyurlar. Rasulullah qiyamət günü çağırırlar və geydirirlər, mən də çağırırlar və geydirirlərəm. Ondan soruşlar, danışmaq istənlər, məndən soruşlar, mənim danışmağımı istənlər. Mən də onu söyləyər kimi söyləyərəm. Baxın, görün nədir? İndi gəlir hissəyə. Mənə elə xüsusiyyətlər verilmişdir ki, məndən əvvəl heç kimə buna bənzər xüsusiyyətlər verilməmişdir. Mənə elə xüsusiyyətlər verilmişdir ki, məndən əvvəl heç kimə bu xüsusiyyətlər verilməyib. İmam Əli deyirmiş. İmamlar yerin təməllədir fəslində. Mən ölümləri, gör hara gedib çıxır, görün hara gedib çıxır, onda tanrıçılar deyirəm buna. İnsan vahimiyə düşür bu hədisləri oxuyanda. Mən ölümləri, müsibətləri, soy kökləri, ay qarışsa soy kökü necə bilə bilərsən axı? Soy kökləri və Qur'anı bilirəm. Məndən əvvəl olanlar gözümdən qaçmadı. Məndən əvvəl olanlar gözümdən qaçmadı. Ay qarış, görün, iddiaya baxınsınız. Görün, bu tanrılıqdır yoxsa yox? Yox, biz imamı tanrı bilmirik. Görün, bu tanrılıqdır yox. Məndən əvvəl olanlar mənim gözümdən qaçmadı. Gözündən qaçmayan olan kəs, varlıq Allahdır. Baş verəni heç bir hadisə Allahın gözündən qaçmayıb. Amma deyir, bundan əvvəl baş verən hadisələr mənim gözümdən qaçmadı. Və mənim yanımda olmayanlar da mənim üçün qeyb sayılmaz. Mənim yanımda olmayan mənim üçün qeyb sayılmaz. Necə qeyb sayılmaz? 5 duyğu orqanı. Bilmədiyi şeyi qeyb. Sən onu görmürsən, eşitmirsən, hiss etmirsən. Necə sənin üçün qeyb sayılmaz? Özü demək oradadır da. Ya oradadır, ya orada. Yox, tanrılıqdır, yoxsa yox. Allah hər yerdədir. Bu, Əli hər yerdə ola bilməz. Hər yerdə olan Allahdır. Onu deyir. Yox, biz imamı tanrı bilmirik. Yox, gəl dilinlə deyəsən ki, mən tanrı bilirəm. Bu, tanrı sifətində vermirsən bura buna. Mənim üçün qeyb sayılmaz. Allahın icazəsi ilə müjdə verir və vəzifəmi yerinə yetirirəm. Bütün bunlar hamısı Allahdandır. Allaha göstər böhtan atlar. Allah elə bir şey deməyib ki bizə. Allaha böhtan atlar və Allaha böhtan atmaq özünə Allahlıq elə. Xristiyan deyir ki, Allah dediysə mənim oğlumdur. Allah dediysə mənim oğlumdur. Allah deyir ki, o tanrıdır. O bunların bilmədiyini mümkün etdi. Birinci hədisdə, ikinci hədisdən yeni enişiyə təkrarlanır. Qur'anı bilirəm, Allahın icazəsindən bir qaçmaq, yanını yarmayır. Üçüncü hədisdə də enişiyə təkrarlanır ki, mən qeybi bilirəm. Yəni, bu xristiyanlardan uğurlanmış bir şeydir. Sonra sizə haradan hədis oxuyum mən? Hüccət kitabının 40-cı babı.
Hüccət kitabının 40-cı babının 2-ci hədisi 631. 40-cı babının Səhifə Cəfir Camiyə və Həzrəti Fatimənin səhifələri. 79-cu səhifə. Görək orada necə Allahın kitabını savaş açıblar. Biz onu da oxuyaq. Deməli, Usul Kafir'in deməli Hüccət kitabının 40-cı babının 2-ci hədisi 631-ci hədis. Deməli, bir Həmmad rəvat etmiş ki, Əbu Abdullah Cəfir Sadiq belə demişdir. Bu uzun bir hədisdir. Bunun arasında da o. Onu kəsib çıxartmışam bunu. Allahsızlar 128-ci ildə ortaya çıxacaqlar. Gör, harada yazır bu. İbn bir səsini qapı öyrətdi. Mənə min qapı açar. Heç şübhəsiz ki, Allah üçün budur ki, bu bunun arasında da bu 631-ci hədis. Hə, və burada deyil, uzaqda deyil. Və bu hədis. Baxın, bu hədis. Özünüz oxuya bilərsiniz. Nedir burada? Deyir, Həmmad ibn Osman belə rəvat etmiş ki, Əbu Abdullah Cəfər Sadiq belə demişdir. Ondan belə eşitdim ki, Allahsızlar 128-ci ildə ortaya çıxacaqlar. 128-ci ildə ortaya çıxacaqlar. Allahsızlar. Mən bunu Həzrəti Fatimənin musafında gördüm. İmam deyirmiş. Dedim ki, Həzrəti Fatimənin musafı nədir? Dedi ki, Resulullah vəfat edəndə Həzrəti Fatimə Əzzə və Cəllə olan Allahdan başqa heç kimi bilmədiyi bir şəkildə kədərləndi. Allahdan başqa heç kimi bilmədiyi bir şəkildə kədərləndi. Sən hardan bildin öncə kədərləndi? Allahdan başqa heç kəs bilməyirsə, sən hardan bildin öncə kədərləndi? Allah sənsin. Allah onun kədərini aparıb təsəlli vermək və onunla danışmaq üçün bir mələk göndərdi. Həzrət Fatimə bu hadisəni Əmir-əl-Möminin Əli bin Əbi Talibə şikayət etdi. Burada dipnot yazıb ki, çox güman ki, mələyin sözlərini yaza bilməməsini şikayət edir. Əmir-əl-Möminin Əli bin Əbi Talib dedi, mələyin gəldiyini hiss etdiyim və səsini eşitdiyim zaman mənə xəbər ver. Həzrət Fatimə mələyin gəlişini Əmir-əl-Möminin Əliyə xəbər verdi. O da Musaf əmələ gələnə qədər eşitdiklər hamısını yazdı. Bu Musafda halal və haramla bağlı hər hansı bir şey yox idi. Halal və haramla bağlı hər hansı bir şey yoxdur Musafda. Allahın kitabı başqa, onlar da vəhiy gəlir də, onlar da vəhiy gəlir. Tanrı da, onlar da vəhiy gəlməli. Halal haramla bağlı heç bir şey yox. Mən yaxşı, nə vardı Musafda? Sadəcə gələcəklə olacaqlarla əlaqədar elm vardır. Sadəcə Lakin fi alimul ma yakun. Gələcəklə bağlı şey vardır, elm. Gələcəkdə olacaqlarla əlaqədar elm vardır. Gələcəkdə olacaqlarla əlaqədar elm vardır. Yəni bunlar qeybi bilirlər. Qeybi bilirlər. Buna görə Allah deyir ki, sizin yoxsa bir kitabınız vardır ki, oradan oxuyursunuz. Yoxsa onlar qeybi bax bunu yazırlar. Bəli. Bax ona görə Allah Taala deyir ki, yoxsa onlar bu ayələr bəs nə üçündür buradakı qələm 47 yoxsa qeyb onların yanındadır və onlar yazırlar. Bəli, qeyb bunların yanları, bunlar yazırlar. Bunlar tanrıları da axı. Səbəli iş nədir? Halbuki bundan əvvəl inkar edir və əl çatmaz bir yerdən qeyb haqqında fikir yürüdürdülər. Nəcm 35, məgər o qeybi bilirmi ki, bunu görsün? Qeybi bilirlər də bunlar hamısı. Bunlar hamısı qeybi bilirlər. Bu ayələr Allah ona görə deyir də qeyb haqqında hekayələr, nağıllar uyduracaqlar. Və bunun qeybi bilmək, imamların, tanrıçalarının bunların qeybi bilməyi xristiyanlardan kopyalanır. Onlara görə İsa qeybi bilirdi. Bunlara görə də imamları qeybi bilirdi. İnşallah bu qeyb haqqında başqa şeylər danışacağım ki, İsa başına gələn hər bir hadisəni bilirdi deyir. Bu şeyin ancaq bəlkə imamlar başına gələcək hər bir hadisə bilirdi. İnşallah onun haqqında bir mövzu düzəltsin. Orada da özünüz şahid olarsınız ki, eyni xristiyandan kopyalanır. Bu qeyb də oradan kopyalanır. Bu belə. Gələk növbəti bu qeyb nağılına. Qeyb nağılına. Baxın, mən sizə burada bir iki də hədis oxuyacağım. Deməli, siz özünüz başa düşürsünüz. Usul Kafir'in Hüccət kitabının 110-cu babının birinci hədisi. 1182-ci hədisi. İmamlar dostların tanımaları və dostlarının qayımlığı onlara verilmələri fəsli. 110-cu fəsli. Birinci hədis. Bax, özünüz oxuyaq. Özünüz oxuya bilərsiniz. Saxlayın oxuyun rahat şəkildə ki. Deməli, bu hədisdə nə deyir?
Deyir ki, Salih ibn Səhil Əbu Abdullah Cəfər Sadiqdən rəvayət etmişdir ki, Əmrəl Möminin sahabəsi birlikdəykən bir nəfər gəldi. Salam verdikdən sonra ona belə dedi: and olsun ki, mən səni çox istəyirəm və sən özümə qəyyim götürürəm. Bir sahabə gəlmiş İmam Əli yanına ki, mən səni çox istəyirəm, sən özümə qəyyim götürürəm. İmam Əli deyirmiş ki, yalan deyirsən. Kişi deyir ki, and olsun Allah'a, mən səni çox istəyirəm və özümə qəyyim götürürəm. Və bu sözü 3 dəfə təkrarlayır. İmam Əli deyirmiş ki, yalan deyirsən. Sən dediyin kimi deyilsən, Allah ruhları bədəndən 2 min əvvəl yaratdı. Sonra biz istəyənləri bizə göstərdi. Allah deyir, ruhları bədəndən 2 min öncə yaratdı, biz də orada dedik. Allah'ın yanında dedik. Allah bizə sonra bizi istəyənləri bizə göstərdi Allah. Allah'a and olsun ki, bizi istəyənlərin arasında sənin ruhunu görmədim. Sən harada idin? Kişi bu sustu və hansı cavab vermədi. Demək burada nə deyir? Bir kişi gəlmiş ki, İmam Əliyə, mən səni çox sevsəm, səni qəyyim götürürəm. İmam deyirmiş ki, yoxdur, belə bir şey yalan deyirsən. İmam harada bilmiş, onun üzünə baxan kimi tanıyırmış artıq onu. Ona görə yenə də Usul Kafinin 110-cu babının, elə bu babın 2-ci hədisində bu yoldaşımız yenə də buna şey edib. Deməli, baxın bu hədisdə, 2-ci hədisdə. Burada nə deyir? Deyirmiş ki, Cabir Əbu Cəfər Muhammed Baqirdən belə rəvayət etmişdir ki, İmam nə deyir? Biz bir adamı gördüyümüz zaman biz bir adamı gördüyümüz zaman həqiqətən mümin və ya münafiq olduğunu bilərik. Həqiqətən nifaq. İmam deyir ki, biz bir adamı gördüyümüz zaman onun mümin və yaxud münafiq olduğunu bilərik. Ona görə İmam Əli deyir ki, yox, sən o deyilsən. Deməli, 110-cu babının deməli, 2-ci hədisi, 1183-cü hədis, bir də yenə Hüccət kitabının 33-cü babının neçənci hədisədir bu? 1-ci hədisi, 33-cü bab. Görək, 33-cü babı da nə deyilmiş? Burada deyir ki, İmam deyir ki, biz adamı gördüyümüz zaman 56-cı səhifədə, deməli, 56-cı səhifə, 33-cü bab. 56-cı səhifə. 30-cu babın neçənci hədisidir burada? 594-cü hədisi. Nədir burada dində? Qəymluğu şübhəsiz ki, Allah Muhammed yönəltdiyi əlini qəymluğu. Neyse, bu uzun bir hədisdir. Daha buna girmirəm. 594-cü hədis. Biz Allahın kökünü, İslamın kökünü, münafiq olduğunu. Burada tapdım. Deməli, baxın, baxın, bu hissədən başlayır. Özünüz saxlayıb oxuya bilərsiniz. Baxın, bu hissədən başlayır ki, kökünü İslamın doğuşunu, biz ərəblərin kökünü və İslamın doğuşunu bilirik. Biz bir nəfərə baxdığımız zaman, baxın, baxdığınız zaman onun həqiqi mümin yoxsa münafiq olduğunu başa düşürük. Bizim tərəfdarların ata-analarımızın adlarını yazılmışdır. Bizim tərəfdarlarımızın və babalarımızın adları yazılmışdır. Allah bizdən və onlardan miras almışdır. Biz bir nəfər üzrə baxan kimi biz onu tanıyırıq ki, kim kimdir. Çünki niyə? 2000 il öncə biz yaradılmışdıq. Hələm siz yox ediniz, biz var idik. Siz yox ediniz, o bir dənə Türklərin bir sözü var, siz yox ediniz, biz var idik. Burada da ona deyir ki, siz yox ediniz, amma biz var idik, biz sizin hamımızı tanıyırıq. Amma Allah Teala Tövbə surəsinin 101-ci ayəsi nədir Peyğəmbərə? Deyir, çevrənizdəki ərəblərdən və Mədinə əhalisi arasında 200'lülər var, münafiqlər. 200'lülər. Buradakı mən münafiq tanıyırım, amma burada Allah Peyğəmbərdə münafiqlər var o Mədinə əhalisi çevrəsində, ərəblərdən və Məhəd çevrəsində. Onlar 200'lükdə inatkarlıq göstərir və sən onları tanımırsan. Allah deyir ki, sən o münafiqə tanımırsan sən onu. Biz ki onları tanıyırıq. Biz onlara 2 dəfə işgəncə verəcək, yəni dünya və axirətdə. Sonra da sizə böyük bir əzaba qaytarılacaqlar. Allah deyir ki, sən onları tanımırsan, o münafiqləri tanımırsan onları. Burada nə deyir İmam? Biz tanıyırıq. Allah Rəsulü tanımır, Peyğəmbər tanımır, amma bunlar imamlar tanıyır. Bu hekayəni hardan götürdülər? Deməli, bu hekayəni götürdülər. Bu Markın yazdığı İncilin 2-ci fəslində Mattanı keçdik.
Markın yazdığı İncilin ikinci fəslində deməli 5, 6, 7, 8-ci cümlə ikinci fəslində 5, 6, 7, 4-cü fəslin ikinci fəslin 4, 5, 6, 7, 8, 9-cu cümlə. İkinci fəsil 5, 6, 7, 8. İsa iflicə şəfa verir. Adama dedi. İsa iflicə şəfa verir. Bu bölümdə 5, 6, 7, 8, 9 bu bölümdə özünü saxlayıb oxuya bilərsiniz. İsa iflicə şəfa verir. Burada nə deyir 5, 6, 7, 8, 9-da? Deyir ki, ben burada oxuyum sizə. İsa onların imanını görəndə iflic olan adama dedi. Oğlum, günahların bağışlandı. Lakin orada oturan bəzi ilahiyyatçılar ürəklərində belə düşündülər. Baxın, orada oturan bəzi ilahiyyatçılar ürəklərində belə düşündülər. Bu adam niyə belə danışır? Bu ki küfürdür. Ürəklərdə düşündürlər, ha? Bu ki küfürdür. Tək Allahdan başqa günahları kim bağışlaya bilər? İsa dərhal olan ürəyindən nə fikirləşdiyini ruhan dərk edib dedi. Niyə ürəyinizdə belə düşünürsünüz? İsa olan ürəyini hardan oxuya bilərdi ki? Hardan oxuya bilərdi İsa olan ürəyini? Oxuya bilməzdi. Niyə düşünürsünüz? Bax, hansı daha asandır? İflicə günahların bağışlanır demək mi, yoxsa qalx döşəyini götür və yeri demək? İsa deyir, onların ürəyindən keçənləri oxudu. Görürsünüz? Və imamı tanrılaşdırmaq buradan gəlib, deyil. Bu Markın yazdığı İncil, bir də Yahyanın yazdığı İncilin ikinci fəslində, keçək Yahyanın yazdığı İncilin ikinci fəslində 23, 24, 25-ci cümlə. Baxın burada. 23, 24, 25-ci cümlə özünü saxlayıb oxuya bilərsiniz. Nədir burada? Deyir ki, İsa Pasxa bayramı zamanı Yerusəlimdə olanda göstərdiyi əlamətləri görən bir çox adam onun adına iman etdi. Amma İsa bütün adamların daxilini bildiği üçün onlara güvənmədi. Bir adam haqqında kiminsə ona şəhadət etməsinə ehtiyac yox idi. Çünki, baxın, bir adam haqqında kiminsə şəhadət etməsinə ehtiyac yox idi. Niyə? Çünki insanın ürəyindən keçənləri bilirdi. İsa insanın ürəyindən keçənləri xristiyanlara görə bilirmiş və bizim bu rəvayətçiyə görə imamları bilirmiş. Allah isə deyir ki, Peyğəmbər bunu bilmirdi. Demək ki, nədir? Bu hekayə xristiyanlardan götürülübdür. Ona görə bunların tanrıları da bunlar, tanrıları. Bunların tanrıları da bunlar. Allah isə deyir ki, qeybi Allahdan başqa heç kəs bilməz. Peyğəmbər belə bilməz. Özünüz ayələr oxuyun. Ona görə mən bunu haqqında çox danışmayacağım. Ona görə bunu haqqında dedim ki, ona görə tanrısına qoymuşam ki, Allaha xas olan xüsusiyyəti öz tanrılarına verirlər ki, burada xristiyanlara görə İsa tanrıdır. Bunlara görə bunların imamları tanrıdır, qeybi bilir, hər şeyi bilirlər. Görürsünüz, dünya insanlar yaranmazdan qabı 2000 ildə biz yaratdıq, hər şeyi bizə göstərir, biz bunlardan bilirik. Eyni xristiyanlara görə İsa kainat yaranmazdan öncə yaranıb, hamısını tanıyır. Bunlara görə də imamları kainat yaranmazdan öncə yaranıb və hamısını tanıyır. Hamısını bilirdi. Bunlara görə İsa başına qədər hər şey hadisə bilirdi. Bunlara görə imamlar başına qədər hər bir hadisəni bilirdi. İnşallah onlar haqqında qeyb haqqında davam edəcək. O haqqında mövzuları düzələcəm. Yəni Allah deyir, xristiyanlaşmayın, bizimki isə xristiyanlaşırlar. Ona görə Hədid surəsi 16-cı ayəsini oxuyun. İnananların, bax Hədid çox möhtəşəm bir ayədir. İnananların qəlbləri Allahın mesajı və haqqın nazil olma, yumşalmasının vaxtı gəlib çatmadı mı? İnananların deyir, baxın, inananların qəlbləri Allahın mesajı və haqqın nazil yumşalmasının vaxtı gəlib çatmadı mı? Onlar özlərinə əvvəlkilər kimi olmasına, Yahudi və xristiyanlar kimi olmasına, onlar üzərindən zaman keçən kimi qəlbləri sərtləşmiş və onların yoldan çıxmışdılar, fasik olmuşdular. Allahın mesajı qabız, qəlbləri sərtləşib və yoldan çıxmışdılar. Kimlər? Öncəkilər. Allah da öncəkilər kimi olmayın, Allahın kitabını tərk etməyin, Allahın kitabına qarşı rəng getirin, qəlbiniz sərtləşməsin, Allahın kitabına qarşı qəlbiniz yumşalsın, amma bizimkilər eyni bəlaya düşdülər. Neyse, xülasə yekunlaşdırım. Bu qeyb nağlı, hekayə, əfsanə heç birini inanmayın. Allah bunlara qətiyyən icazə vermir. Özünüz, mən oxuduğum ayələrə hamısına
Dediyim hamısına bir baxın. Mən sizə bu kömək edirəm ki, baxın, məsələn, başda nə deyim? Görək Allah nədir? Allahı dinləyin, ondan sonra hər kəsə dinləyin. Birinci Allahın özünü dinləyin. Bu kitabı Allah nazil etməyib mi? Gəlin görək Allah nədir? Gəlin görək Allah Taala özü nədir? Sonra başqalarını dinləyin. Nasıl kimisi dinləyin? Allah nə dedi? Mən bilirəm, Edisinin bildiyi qeybi yalnız bu kitabdır. Başqa bir şey deyil. Allah'a emanet olun. Sülh içində qalın, sülh içində yaşayın.